بسم الله الرحمن الرحيم، الحمد لله وحده والصلاة والسلام على من لا نبي بعده. Demek sual verirler ki kadınlar beraber bir yerde kadın topluluğu bir deste kadın mehremsiz bir devletten başka devlete sefer edebilirler mi? Bu sualı Şeyh Süleyman Ruheyli Hafizahullah'a, Allah onu korusun, ona verirler. O da şey qəşəng izah edir. Qəşəng bu suala cavab verir. Deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem insanlara xitab elədi. Və dedi ki, qadın məhrəmi olmadan səfər etməsi qadına icazəli deyildir. Qadına məhrəmi olmadan səfər etməsi icazəli deyildir və ya qadın məhrəmsiz səfər etməsin. Bunu eşidəndə həmən sahabələrin içindən birisi qalxır, deyir ki, ey Allahın Rəsulu, bəs mənim yoldaşım həccə gedir. Mən isə burada qəzvədə, döyüşdəyəm, müharibədəyəm. Müharibələrdə iştirak edirəm. Peyğəmbər sallallahu aleyhi ve sellem ona deyir ki, elə isə sən get, yoldaşınla bərabər həcc elə. Subhanallah deyir şeyx. Subhanallah. Bu kişi ne zaman ki Peygamber sallallahu aleyhi ve sellem'den kadınların mehremsiz sefer etmek olmaz hükmünü eşittikte ve başa düşür. Çünkü Arap idi diyor o. Arap idi. Peygamber sallallahu aleyhi ve sellemin dediğini başa düşürdü. Ha? Mütlek olarak Peygamber sallallahu aleyhi ve sellemin dediği oydu ki kadın mütlek olarak mehremsiz sefere çıkabilmez. Mütlek. Yani hiçbir halda kadına mehremsiz sefer etmek olmaz diye anlaşıldı Peygamber sallallahu aleyhi ve sellemin sözünden. Bu sahabe de Arabiydi, ona göre başa düştü. Ve durdu. Dedi ey Allah'ın Resulü. Bəs mənim yoldaşım həcc üçün çıxıb axı. Həcc üçün çıxıb. Peyğəmbər sallallahu aleyhi ve sellem onda ona demədi ki, baxın. Peyğəmbər sallallahu aleyhi ve sellem həmin sahabeye demədi ki, deyir. Yo, sən zövcən bu hədisə daxil deyil. Sən zövcən bu hədisə daxil deyil demədi. Demədi ki, sən zövcən bu hədisə daxil deyil. Çünki o qadınlarla bərabərdi. Əksinə. Ona dedi ki, get zövcənlə bərabər həcc elə. Allahu Akbar. Sonra da deyir şeyx, baxın deyir, bu qadın sahabe qadını idi. Biz de deyir, sahabe qadınlardan daha şərəfli qadın tapa bilmərik. İstəyir günümüzdə, istəyir bizdən əvvəlkilərin içərisində sahabe qadınlarından daha şərəfli, daha namuslu qadınlar ola bilməz. Sonra da deyir şeyh, hemen bu sahabenin yoldaşı da sahabe kadınlarla, sahabeler, Peygamber sallallahu aleyhi ve sellemin sahabeleriyle beraber idi. Peygamber sallallahu aleyhi ve sellem bununla yanaşı yine ona icaze vermedi. Ona göre biz lap emin aman vaklık, en inanılası insanlar aktaracak olursak, yani o Peygamber sallallahu aleyhi ve sellemin vaktindeki o sahabelerin olduğu vaktan daha emin aman, daha hayırlı insanlar biz tapabilmerik. Bununla yanaşı Peygamber sallallahu aleyhi ve sellem o cürne emin amanlıkta, o cürne Allah'tan korkan hayırlı insanların topluluğunda hacca çıkan bir kadına tek mehremsiz hac için gitmesine bile icaze vermedi. Onu erini onun yanına gönderdi ki git yoldaşınla hacc eyle. Allahu Akbar. Subhanallah. Ve Peygamber sallallahu aleyhi ve sellem istisna elemedi. Demedi bu sana ait değil. Sen cihattasan. O da emin aman insanların yanındadır. Yani ona problem değil, koy geçsin haccini eylesin. O ibadet için çıkıptı, buna istisna elemedi. Peygamber sallallahu aleyhi ve sellem de git dedi, hanımınla, kadınınla beraber hacc ele. Subhanallah.
Və həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Allaha, yəni deyir ki, Allaha və qiyamət gününə iman edən hər hansı bir qadına bir günlük və bir gecəlik məsafəyə məhrəmsiz getməsi halal deyildir. Allaha və qiyamət gününə iman etmiş hər hansı bir qadına bir günlük, bir gecəlik müddətdə, yəni məsafədə səfər etməsi icazəli deyildir. Yaxşı görəsən, bu məsafə, bu bir günlük, bir gecəlik məsafə təxminən nə qədər məsafədir? 85 kilometrdir, deyir alimlər. Yəni, buradan, yəni şeyx deyir ki, bu hədisdən o anlaşılmır ki, 85 kilometrdən az olarsa, qadına səfərə getmək olar. Xeyr, hətta 85 kilometrdən az olsa belə qadın evindən məhrəmsiz çıxa bilməz. Sonra baxın möhtərəm müsəlmanlar. Qadın, bəzi insanlar da burdan o anlaşılmır ki, bəziləri deyir ki, yaxşıdır. Bəzi qadınlar gəzintiyə, səyahətə çıxırlar. Qadınlarla bərabər. Və ya çünki İndi elə bir dövrdə yıxdır, samaliyota minir burada, o bir dövlətdə də samaliyotdan düşür, əmin amanlıq içərisindədir. Şeyx deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm bizə ümumi hökmü bəyan elədi. Ümumi hökm odur ki, qadın məhrəmsiz səfər eləyə bilməz. Ümumi hökm budur. Ümumi hökmü bizə bəyan elədi ki, qadın məhrəmsiz səfər eləyə bilməz. Heç kimə də Heç kimin də əlində dəlil yoxdur ki, zəmanət verə bilməz ki, qadın əgər səfərə çıxarsa orada əminəmanlıqda olar. Heç kim o qarantini verə bilməz. Çünki o qaranti yoxdur deyə Peyğəmbər sallallahu aleyhi və səlləm ümumi olaraq qadına deyir ki, qadın məhrəmsiz səfərə çıxa bilməz. Allahu akbar. Ona görə heç kimin əlində, heç kim hüccət gətirə bilməz, dəlil gətirə bilməz ki, Heç kimin dəlili yoxdur ki, yolda əminəmanlıq var, samaliyotla gedəndə əminəmanlıqdadır. Heç kim onu deyə bilməz. Sonra şeyx tövsiyə edir ki, mömin qadınlara, Allahdan qorxan mömin qadınlara vacib olan odur ki, Allaha və Rəsulünə İman edən, Allaha və qiyamət gününə iman edən qadınlara vacib olan odur ki, hər hansı bir səfər olursa olsun, məhrəmsiz səfərə çıxmasın. Məhrəm olmadan səfərə çıxmasın. Bundan istisna olan yalnız deyir, zərurət olunan deyir, səfər ola bilər. Bunda istisna olan Yalnız deyil, zərurət olan səfər ola bilər. Zərurət deyiləndə də o elə bir səfərdir ki, o səfərin edilməsi ucə vacib olur. Qadın o zaman dininin və ya nəfsinin həlak olmasından qorxarsa, o zaman o zərurət səfər sayılır və o səfər də qadına vacib olur. Məsələn, qadının dininin həlak olması, dininin aradan qalxması, dininin əlindən getməsindən qorxduğu səfər, hansı ki zərurət sayılan səfərə misal, məsəl üçün, qadın bir kafir dövlətində İslam'a gəlir. Heç bir məhrəmi də yoxdur. Əgər o qadın o kafir dövlətindən İslam diyarına hicrət eləməsə, onun dinində O problemlər yaşamaq təhlükəsi var, onun dini ilə imtihan olmaq təhlükəsi var və ona görə ona vacib olur ki, məhrəmi olmadan belə tək başına kafir diyarından İslam diyarına səfər eləsin. Və ya qadın öz nəfsinə, özünün həlak olması, nəfsinin həlak olmasından qorxaraq səfər edərsə. Buna da misal, məsəl üçün, qadın
xəstədir. Öz yaşadığı diyarda onun müalicəsi yoxdur. Əlacı yoxdur. Və onun heç bir məhrəmi də yoxdur. Onun əlacı müsəlman dövlətində, hər hansı bir müsəlman dövlətindədir. Ona artıq bu halda vacib olur ki, məhrəmsiz belə olsa, tək başına o İslam diyarına səfər eləsin. Məhrəmi olmasa belə. Çünki orada qalarsa o, ölmə təhlükəsi var. Ölmə təhlükəsi olduğu üçün qadın ora, o diyara tək başına səfər eləyə bilər. Ona görə Allahdan qorxan qadınlara vacib olan odur ki, məhrəmləri olmadan səfər etməsinlər. Əgər Peyğəmbər sallallahu aleyhi və səlləm sahabənin yoldaşı hansı ki həcc üçün çıxmışdı. Sahabə deyir ki, mənim yoldaşım həccə gedibdir, yəni tək. Peyğəmbər sallallahu aleyhi və səlləm həccə gedən sahabəni kimlərlə? Sahabələrlə bərabər. Həccə gedən sahabə qadına icazə vermədisə, onun kişisini onun ardınca, yəni onunla bərabər həcc etmək üçün, həcc etməsi üçün göndərirsə, görün onda həcdən, ümrədən qeyri olan səfərlər nə dərəcədə daha şiddətli olar ki, qadın gərək o səfərlərdə məhrəmlə olsun. Subhanallah. Allah-u Teala'dan istəyirəm, Allah-u Teala bizi eşidib faydalanan qullarından etsin. Vallahu Teala e'lə və e'ləm və sallallahu alə nəbiyyinə və səlləm. Subhanək Allahümmə və bihamdik. Nəşhədu ən la ilahə illə əntə nəstəğfiruka və nətubu iləyik.